Da Azərbaycanda koronavirus infeksiyasına 2005 yeni yoluxma faktı qeyd alınıb, 1011 nəfər müalicə olunaraq sağalıb. COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxmış 20 nəfər vəfat edib. İndiyə də ölkədə ümumilikdə 509.862 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib. Bunlardan 481.696 nəfər müalicə olunaraq sağalıb, 6.829 nəfər vəfat edib. Aktiv xəstə sayı 21.337-dir. Son sutka ərzində yeni yoluxma hallarının müəyyənləşdirilməsi ilə əlaqədar 12.533. Ötən müddət ərzində isə ümumilikdə 5.069.352 test aparılıb.